Keçip gitti yüz 100 il, min il. Keçip gitti on il, son il. Keçip gelir son ay, son gün, son deyge, son saniye. Esim, esim, esir sesim. Ah, esir sesim niye? Ben esrimin esiriyem. Ben esrimin eseriyem. Anar xalq şairləri Rəsulzadə və Nigar Əfəbəylinin əsrimizə bağışladığı şah əsəridir. Söz içində göz açan ustad yazıcı ötən əsrin 60-cı illərində ədəbiyyata gəlsə də zəngin yaradıcılığı yalnız dövrünə deyil, zamanı əhatə edir. Nəsir Anar yaradıcılığının əsas hissəsidir. Onun Ağlıman, Beşmərtəbəli evin 6-cı mərtəbəsi, Macal, Dantenin yubileyi, Əlaqə otel otağı, Mən sən o telefon, Gülcü fabriyası və niçə-niçə əsərləri 30-dan çox dilə çevrilib. Yazçı yalnız yeni qəhrəmanlar yaratmadı, həm də xalqımızın mənəvi sərvətlərinə olan dahi üzəri bəyin, Mirsə Cəlidın, Şeyhin Cavidin, Nazim Hikmətin, Ənvər Məmmədxanlının və neçə şəxsiyyətlərin irisinə işıq tutdu, onları tamaşaçılara, oxuculara daha yaxın etdi. Anar Dedəqorxu Dünyası adlı tarixi etnografik əsərlə millilik kimliyimizi özümüzə qaytardı. Onun Azərbaycançılıq haqqında düşüncələri xalqımızın tarixinə yeni səhifə açdı. Axı tarix onun üçün adi rəqəm sırası deyil, Allahın səbridir. Yurdumuzun başına çox bəlalər gəldi. Bu meydanda çox igidlərimiz qırıldı. Amma tamâm qırılıb qutarmadık. Hələ varıq. Olacağıq. Qalacağıq. Artacağıq. Yazışının ssenariləri əsasında çəkilən Torpaq, Dəniz, Od, Səma, Günkeçdi, Deda Qorqud, Ötən ilin son gecəsi, İmtihan, Əlaqə, Təxminə, Otel otağı və digər filmləri bu gündə sevə-sevə baxılır. Yazçı özü də rejissor kimi üzəyə rəmri, qəm pəncərəsi filmlərinə quruluş verib. Heç bir təyara, heç bir gənə insana özünü özündən uzaqlaşdıra bilməz. Bu dünyanın o başına getsəndə, eş keçmişindən ayrıl Onların qəhrəmanları həmişə tənhadır. Qep pəncərəsinə dünya ilə əlaqə qursa da yenə təkdir. Çünki onlar dərdlərdən can çəkərək söyləmir. Bu dünyada ürəkləri ilə baş başa qalar. Anlamaq dərdi onları ağrıtsa da onlar əriyib torpağa qarışmır. Əksinə, heç kəsin görə bilmədiyi 6-cı mərtəbəyə ucalır. Qəhrəmanlarının sevəsi və yaradan, xalq yazısı Anara can sağlığı arusu ilə Ülviyə Heydərova məniyyət xəbərləri